Xoş gördük Kanal 13'ün izleyicileri. Keçen ilin bu vaxtı çimərliklərdə bu mövsümdə iğne atsaydın yerə düşməzdi. Pul olsaydı təbii ki bax bu dənizlərə, çimərliklərə üst tutardılar. İyun ayının 21-dən xüsusi karantin rejimi paytaxt Bakımızda davam edəcək. Karantin rejimi başlanmasına saatlar kalmış Abşeron yarımadası ərazisindeki çimərliklerde müşahidələr apardı. Pirşağı Qızılqum çimərliyində təktük insanlar gözə dəyirdi. Fatmayı çimərliyində bomboş idi. Novxanı ve Corad ərazisindeki çimərliklerde təktük insan gözə dəyirdi. Müşahidələr zamanı icazə olan dönemlerde İnsanların artık denizlere üst tutmadığı müşahidə olunur. Hətta keçən ildən qalan bir çox istirahat mərkəzləri də təmirsiz və sahibsiz idi. İnanıram ki, en kısa zamanda bak, bu korona xəstəliyi Azərbaycanımızın üzerinden rədd olub gedəcək.